Kırbaç senin, beten senin, el senin. Köroğlunun sazındaki tel senin. Arazımda küründeki ser senin. Şir gücünle kalk ayağa ey esker. Mürat göster düşmanına sinekar ileri. İleri hey, ileri hey, ileri. Anlılını beslenir. Atan anan zeferlere sesleyir. Kardeş bacın sana ümit besleyir. Ocağının odu sönüp isleyir. Alo bakar bu ocağa ey esker. Sinek göster düşmanına sinek al ileri. İleri hey, ileri hey, ileri. Alnını besleyir. İgid əskər qeyrət vaxtı çatıbdır. Birlik vaxtı, himmət vaxtı çatıbdır. Şərəf vaxtı, şöhrət vaxtı çatıbdır. Əyan ol sən Qarabağa, ey əskər. İlər gözlər düşmənində, sinəkar iləri. İləri hey, iləri hey. Ədviyyə Rəhmətova, Faiq Sücəddinov, Respublikanın xalq artisti Ramiz Mustafayev, Respublikanın əməkdar incəsənət xadimi Nəriman Məmmədov və müğənni Elxan Əhədzadə. Əvvəla sizi, hamınızı öz adımdan və şirkətin rəhbərliyi adından və tamaşaçıların adından ürəkdən təbrik edirəm. İndi isə keçək söhbətə. Müsabiqədə iştirak edirəm. Birinci dəfə 81-ci ildə. İkinci dəfə 82-ci ildə, bu da üçüncü dəfədir. Bəs bu, birindəki mükafatı layiq görülüb hansı hissləri keçirdiniz? Əlbət ki, nəsiz sevinç hissləri keçirmişəm. Əvvəl fürsətdən istifadə edib demək istəyirəm ki, xor kollektivinin rəhbəri, Azərbaycan xalq artisti hörmətli bəstəkarımız Ramiz Mustafayeva, sonra orkestr rəhbəri Faiq Sücəddinov, istedadlı müğənnimiz İlxan Əhədzadə, öz minnətdarlığımı bildirirəm. Onlar tez bir müddət ərzində mənim mahnımı hazırladılar. Hazırlamasaydı, bəlkə mən təqdim edə bilməzdim bu müsabiqəyə. Onları öz minnətdarlığımı bildirirəm. Təbrik edirəm sizə. Çox sağ olun.